Salam əziz kanal izləyiciləri. Deməli Qəbələdə belə bir yer fəaliyyət göstərir. Ancaq ailələr üçün 3 mərtəbəli hovuzlu. Deməli orada əlavə restoranı var. Yuxarıda VIP otaqları var. İçində 23-24 otaq var. Belə bu formada. Həyətində oturmağa bax belə yerlər var. Səliqəli, dağ mənzərəlidir. 18 metr aşma dolma basenisi var. Həm uşaqlar üçün olan yeri var, həm böyüklər üçün olan yeri var. Deməli, bu yer yarayır böyük qruplara. Ondan sonra deməli, böyük şirkətlər üçün rezervasiya eləyib götürə bilərsiniz bu yeri. Qəbələdə ən böyük villalardan biridir. Belə də otaqlarını da kirayə götürə bilərsiniz. Əgər siz buradan bir otaq kirayə götürsəz, bunun qiyməti olacaq 80-100 manat. Otağa görə dəyişir. VIP otaqlar 150-200 manatdır. Yox, əgər bütün hamısını deyək ki, bron eləmək istəsəz, burada qiymət fərqli olacaq. Buyurun, zəng eləyin, danışaq. Yəni, hər cür razılaşma mümkündür.